علي فساحت علي بلاغت علي كرامت مولا علي. Bir gün sizin de başınıza gelebilir. Salam müəllim, təfrişiyəm, universitetdən zəng edirəm. Səhərki dərslərimizə gəlməmişdiniz. Bilmək istəyirəm ki, günortadan sonra da gəlməyəcəksiniz. Alo, Əli, evdəsən? Ümiddir. Telefonu niyə götürmürsən, rəhmətliyin oğlu? Mesajımı alan kimi zəng elə. Günortadan sonra gəl bir görüşək. Çantanı da yığ. Həftənin sonu səfərə gedirik. Gecə yatağıma girən kimi beynimə min cür fikir və xəyallar gəlir. Bu dərmanlar məni yatırmaqdansa daha çox oyadır. Hər gecə bu dərmandan bir dənə içirsiniz də, hə? Bilirsiniz, bəzi vaxtlar 2-3 dənəsini də içirəm. Elə gəlir ki, bədənim bu dərmanlara öyrəşib. Bunu dəyişməliyik. Mənim fikrimcə, ümumiyyətlə bu dərmanları dayandırmalıyıq. Yox, əgər dayandırsaq, birdən heç yata bilmərəm. Əvvəllər yaxşı idi, amma indi məncə bədənim onu öyrəşib. Mən ruh və əsəb xəstəlikləri mütəxəssisiyəm. Sizin üçün də təyin elədiyim dərman sizin cismi və fiziki quruluşunuza uyğundur. Xoşbəxtlikdə mən sizdə cismi problem görmürəm. Sizin təkcə bir ruhi sarsatınız var. Ona görə də sizi bir psixoloq həkimin yanına göndərirəm. Həkimcan, mən bir memar mühəndisiyəm. Böyük layihələr üzərində işləyirəm. Həm də universitetdə dərs deyirəm. Yəni demək istəyirəm ki, maddi cəhətdən heç bir problemim yoxdur. Sevgi və mənəvi cəhətdən də ki, sevdiyim adamı artıq tapmışam. Nə üçün mənim ruhi cəhətdən narahatlığım olmalıdır, hə? Valla, görürəm siz ki, bu qədər gözəl danışırsınız. Daha mən bu barədə nə deyə bilərəm ki? Salam, müəllim. Salam, qızlar. Salam. Salam, müəllim. Salam. Salam. Necəsən? Çox sağ ol. Gedək də. Tələsirsən? Həmşəki işidir də, dalıyca gəlir. Gəl gedək. Yox, universitet uşaqlarının qarşısında ayıbdaq. Dedim bir küçə yuxarıda gözlədə. Yelizabet xanım,
Dəvəyə gedə-gedə minmək olmaz axı. Deyəsən axı, biz bir-birimizlə evlənmək istəyirik. Əgər burada biri üçün pis olacaqsa, o da mənə. Çünki universitetin müəllimi sənin üçün yox. Hə? Yaxşı, necə istəyirsənsə, ancaq tez ol, sür gedək. Axırıncı dəfə bura nə vaxt gəlmişik? Çoxdan. Amma məncə düz bir həftədir. Deməli, sənin üçün ağır keçib. Əli, məncə biz tələsik qərar verməsək, belə daha yaxşı olar. Nə barədə? Ailə qurmağımız. Sənin fikrincə, yoxsa atanın fikrincə tez qərara gəlməyək? Atam deyir, bəlkə də xristiyan olmağımın indi sənin üçün əhəmiyyəti olmasın. Amma sonradan peşman olarsan. Mən hansı dildə deyim ki, sənlə mənim dini fərqimizin mənim üçün heç bir əhəmiyyəti yoxdur. Biz bir-birimizlə eyni dildə danışa bilən iki insanıq. Bilirəm, qəlbən bir-birimizi xoşbəxt eləyə bilərik. Elə bu bəs də? Mən bilirəm. Amma... Amma nə? Atam deyir ki, bunların hamısı evliliyin ilk sözləridir. İki müxtəlif dinə mənsub iki insan ümumiyyətlə müxtəlif tərzdə yaşayırlar. Onların həyat tərzi bir-birindən fərqlidir. Sizin atanız düz deyir. Amma bu söz xüsusilə bir mömin və dindar adama aiddir. Mənim kimi yalnız pasportunda adı müsəlman olana yox. Bax, məncə insanlar hər şeydən əvvəl insan olmalıdırlar. Yaxşı yaşamağı bacarsalar, əsl insan olsalar, kifayətdir. Hansı dində olmalarının nə əhəmiyyəti var? Bilirəm. Sözünü də qəbul eləyirəm. Amma atam deyir, sən sonralar bu sözlərinə görə peşman olacaqsan. Niyə peşman olmalıyam? Atamın fikrincə sən əqidəli adamsan. Əqidəli olmasaydın, İraqa gedib müqəddəs ziyarətgahlarda işləməzdin. Yelizabeta, mən bir memarlıq mühəndisiyəm, işim budur. İstəyir işim Kərbəlada ya da Samirradakı hərəmdə olsun. İstərsə göydə. Nə bilim, dünyanın harasında olursa olsun, mənim üçün fərqi yoxdur. Bəyən belə deyil? Yox. Yaxşı, sən bunu atana de ki, qani olsun. Oldu, amma əminəm ki, onun da bir cavabı olacaq. Yaxşı, əgər nəsə desə, mən də onun üçün bir cavab taparam. Əgər 21-22 yaşlı bir cavan olsaydım, bu başqa məsələ. Uşaq deyiləm ki, daha yaşa dolmuşam. Uşaqlıq eləyib eşq barədə danışmayacağım ki, sabah bir gündə peşman olum. Mən deyirəm, əgər bu arada bir düz söz deyən varsa da, o da Yelizabeta xanımın atasıdır. Sən düşünürsən ki, mən sabah bir gün deyəcəm ki, peşman olmuşam, səhv eləmişəm? Məqsədim bu deyil. Qurban olaram, əgər ürəyin imamlarla deyilsə, İraqda nə inirsən? Məlum məsələdir. İşləyirəm. İşləyirsən, düz deyə işləyirsən. Amma canla başla işləyirsən. Yelizabetanın atası orada deyildi ki. Amma mən oradaydım. Mən olmuşam, mən şahidəm. Hə, yaxşı. Sən hamıdan yaxşı bilirsən ki, mən əgər bir işi qəbul eləyirəmsə, canla başla işləyirəm. Niyə idman eləmişsən? Sən yorulmaq istəyirsən. Hey, idman eləyirsən ki, axşam rahat yatasan. Bəs mən niyə idman eləyirəm? Ona görə ki, o yekə qarnın əridəsən. Əritmək zad lazım deyil. Heyb ki, memarlıq mühəndisi sənsən. İşim səndən keçir. Yaxşı, baş üstə, oldu. Mən orada bir dəstə avam adam görürəm ki, bədbəxtliklə gəlib nəzir-niyaz verirlər. Onlara yazığım gəlir. Onlar üçün bir şey eləmək istəyirəm. Sənin kimi adamların problemi ondadır ki, 3-4 cil kitab oxumusuz deyə hamını avam bilirsiniz. Özünüz isə akademik. Mən iddia eləmirəm ki, mən akademikam, qalanları heç nə bilmir. Amma mənim fikrimcə, sadə bir yol seçmək istəyən varlıq aləminin müəmmasına sadə bir cavab vermək istəyən insanlar din, məzhəb və bu cür yolların dalıcan düşüb gedirlər. Belə. Hörmətli cənab, sən ki, hər işin çətinini seçirsən, de görüm, hansı nəticəyə gəlmisən? Mən heç vaxt iddia eləməmişəm ki, bunun cavabını bilirəm. Amma 21-ci əsrdə elm bütün sualların cavabını verir. Əlican, cavab sənin gözünün qarşısındadır.
Görmürsən, ətrafına yaxşı nəzər sal. Bu ağaclara, bu gül çiçəklərə, təbiətə, torpağın altından cücərib çıxan tumurcuqlara. Bunlar möcüzə deyil. Əgər yaxşı baxsan, dünyanın müəmmasını taparsan. Sağ ol. Hara? Bura bax, biz hələ iş barəsində danışmadıq. Qalsın sabaha. 5 kilo arıqladım bəsdir də. Sağ ol, ay kişi. Salam qardaş, necəsən? İrandasan, bizə zəng elə, səndən nigaran qalmışıq. Dünən axşam yuxuda ata ilə ananı görmüşəm. Ata deyirdi ki, Əliyə de mənim üçün Quran oxusun. Bir cümə günü vaxt təyin elə, gedək qəbir üstə. Heç olmasa orada sənin üzünü görə bildim. Qardaş, sənin üçün çox darıxmışıq. Uşaqlar da sənə salam deyirlər. Mesajı alan kimi zəng elə, heç olmasa səsini eşidək. Özündən müğayət ol. Alo, Ali? Ümitdi. Alo. Evde değilsen? Telefonu niye cevap vermirsen? Yatmışsan? Alo. Dünün akşam işlemeye koymadın. Kalk sabah sefere gidirsen. Kalk ay kişi. Alışverişə çıxmışam. Anam gildə yaxşıdılar. Özün necəsən? Səfərin yaxşı keçir? Nə vaxt qayıdırsan? Yox, özüm aeroporta dalınca gələrəm. Yox, əşi, nə zəhmət? Bəs təyyarın saat neçə denir? Bəli,
Açar. Özüm sürerim. Mənim bəxtimdən yol bağlı olacaq. Ürəyim Tehranın tıxacları üçün darıxır. Kömək lazımdır. Siz əyləşin. Yaxşı, danış görüm. Yerim məlum. Bu iki həftəni yedim, yatdım, işlədim. Maraqlıdır. Nə maraqlıdır? Sən İraqa gedəndə əhval ruhiyyən çox yaxşı olur. Gecələr rahat yatırsan. Sanki sənə çox düşərli olur. Bilmirəm bu İraqda nə var ki, sənə bu cür müsbət təsir göstərir. Sən nə düşünürsən? Nə deyim? Yox, xanım. Elə bir şey yoxdur. Nə bilim, yəqin oranın havasına uyğunlaşıram. Başa düşmədim. Uyğunlaşıram nədir? Uyğunlaşıram, yəni ki, öyrəşirəm də. Yox, ancaq zarafat bir yana, oranın ab-havası elədir ki, ora gedəndə oradan-burdan gəlmiş çoxlu sayda adamları görürsən. Heç bilmirsən kimlərdir, ürəklərinin dərdin deməyə gəlirlər. Hamı bir-birinə deyir, iltiması dua qardaş, məni də dua elə. Çox xoş keçir. Sən ki belə tərifləyirsən, deməli görməli yerdir. Uf, çox. Gərək özün gəlib görəsən. Yerin rahatdır. Mənim səndən başım çıxmır. İrana gələn kimi idmançı olursan, Arnold olursan. Ora gedən kimi isə başını yastığa qoymamış yuxuya gedirsən. Bəh, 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 bəh. Deyəsən oranın bu havası mənə çox uyğundur. Həm də bilirsən, yemək içməyim də qaydasına düşür. Nədənsə mən burada stres keçirirəm, amma orada yox. Sən ged, mən gətirirəm. Odur da, elə odur. Allaha qurban olaram. Samirra dağdır, Samirra. Adı da üstündədir. Samirra, yəni şadlıq, yəni sevinç, hər bir sakitləşdirici dərmandan da güclüdür. Rahatlıq bəxş edir. Ora çatan kimi əhvalın düzəlir. İmam əskərinin hərəmini təmir eləyən zaman ürəyin rahatlaşır. Elə bil quş kimi olursan. Uçursan. Uçursan. Bax, elə bu sadə ürəyinə görə də səndən işləmək istəyirəm, Ümid. Ay, sənətinə aşiq olan cənab. Mən gəldim ki, işimizi planlaşdıraq. 2-3 gündən sonra yola düşürsən, ha. Qalx hələlik bu telefona cavab ver. Qalx. Ver. Bəli. Salam, xanım. Ax, sən niyə ağlayırsan? Nə, nə olub, Elizabeta? Danış, de, de. Sakit ol, yaxşı, de görüm nə olub. İndi gəlməliyəm? Yaxşı. Heç olmasa de görüm nə olub. İndi yola düşürəm. Elizabeth, nə olub? Mən müsəlman olmaq istəyirəm. Atama da demişəm. Nə eləmək istəyirsən? Müsəlman olmaq istəyirəm. Atam da deyir ki, əgər bu işi görsəm, gərək evdən çıxım. Deyir, yaxşı düşün. Əgər belə bir qərara gəlsən, gərək evi tərk eləyəsən. Bəs sən nə dedin? Heç nə. Dedim, sən də gələsən, bir qərara gələk. Nə oldu ki, birdən-birə müsəlman olmaq qərarına gəldin?
Əli, birdən-birə qərara gəlməmişəm. Mən bu haqda çox düşünmüşəm. Yaxşı. Nə düşünmüsən ki, belə bir qərara gəlmişsən? Mən hiss eləyirəm ki, səninlə xoşbəxt ola bilərəm. Sənə çox hörmət eləyirəm. Sənə inanıram. Sənin etiqad bəslədiyin bir şeyə mən də iman gətirə bilərəm. Nə demək istədiyini başa düşə bilmirəm. Əli, mən sənin İraqda işləyərkən əhvalın necə yaxşılaşdığını başa düşürəm. İstəmirəm sonra mənə görə öz etiqadlarının arasında çaşıb qalasan. Etiqadlarımı? Elizabet, yəni sən elə fikirləşirsən ki, mən də ora gedib dəxil düşən, sonra da çətinliklər düyününün açılacağını düşünən o avam adamlardanam? Yəni sən düşünürsən ki, mən bu qədər sadə löfəm? Yəni, dininin imamlarına etiqadın yoxdur? Yox. Mən yalnız Allaha inanıram. Niyə sən bu cür axmaq bir fikrə gəlmişsən? Bilirsən, ona görə ki... Niyə ailənin qarşısında mənim abır həyam aparırsan? Mən hiss eləyirəm ki, sən bu süfrələrdə çox yaxşı şeyləri təcrübədən keçirirsən. Elə şeyləri ki, mən də sənlə birgə bunları təcrübə eləməkdə şərik olmaq istəyirəm. Biz ali təhsil almışıq. Bu cür sözlər sənə yaraşmır. Səndən xahiş edirəm ki, daha bu mövzunu səndən işitməyim. Yaxşı? Qəbuldu? Yaxşı. Daha bu cür uşaq oyunları çıxarma. Yəni, bir nəfər sənə xatir müsəlman olmaq istədi. Sənsə onu peşman elədin, hə? Bəli. Elizabet da hissiyyata qapılaraq belə bir qərar qəbul eləyirdi. Adam bir gecə öz dinini dəyişə bilməz axı. Bir tərəfdən atasının təzyiqi, digər tərəfdən yazığın mənə qarşı olan hissləri, bax, belə qərara gətirdi onu. Düzdür, gərək bu dini tanıyıb qəbul eləsin. Amma Əlican, sənə elə gəlmir ki, bəlkə də bu işdə bir hikmət var imiş, hə? Sənin bir müsəlman kimi boyunda vəzifə var ki, ona gəldiyi qərarında kömək eləyəsin. Nəinki əvəzinə qərar qəbul eləyəsin. Mənim kimi yalnız adı müsəlman olan ona necə kömək eləyə bilər axı? Hə də, elə buna görə də heç nədən baş açmırsan. Amma bilirsən, bəlkə də ona kömək eləsən, sənin özünə də çox şeylər aydın olar. Nə üçün axı mən başqa birisini də özümün bilmədiyim bir yola sürməliyəm? Mən ən yaxşı işi görmüşəm. Bu qədər də inatkarlıq olar. Allah sənə lütf eləmişdi. Başa düşmədin. Ümid, bəs də sən Allah. Axı sən hansı səadət itirdiyini bilmirsən. Nə səadət? Bu nə sözlərdir? Niyə samandan dağ düzəldirsən? Mən səhv iş gördüyümü düşünmürəm. Əgər 100 dəfə də gəlib belə danışsa, yenə də onun ağzından vuraram. Bax, mən sadə şeylərin metafizikaya aid edilməsi təfəkkürü ilə müxalifəm. Bizim fərqimiz bundadır ki, İraqda işləmək sənin üçün Əhl-i Beytin inayətidir. Amma mənim üçün isə sadəcə işdir. Yəni sən Əhl-i Beytin inayəti və lütfü olmadan da orada işləyərsən? Bax, mən bunu bilirəm ki, mən öz səyimin nəticəsində işləyirəm. Özün də mənə sadəlif deyirsən, hə? Mən nə desəm də, onsuz da başa düşməyəcəksən. Körsən. Mənə bax. Hə, düzdür, mən köram, mən pisəm. Səni mənim qəbrimə qoyacaqlar, qoymayacaqlar. İmkan ver, hər kəs öz istədiyi kimi yaşasın. Alo, Ümid. Yox, ay ki, hardan getdim? Təyyarə təxirə salındı. Neyniyim? Deyirlər ki, İraqı bombalayıblar deyə bütün uçuşlar təxirə salınıb. Yaxşı. Evə gedirəm. Özün mənə xəbər eləyərsən. Xudafiz. Avtobusdan birə çox yol gedəcəksən deyəsən. Amma çətin deyil. Fransızların dili ilə desə, it's it. Görürəm, dil kursunun da xeyir olub. Maşallah, belə böyüklükdə layihə işçiləri üçün təyyarə təşkil edilə bilməz? Təyyarə? Fresh class yaxşıdır? Mən ucuzuna da razıyam. Axı, Əlican, sənə qurban. Mən sənin üçün şəxsi təyyarə tuta bilmərəm. Sən ki, gecələr qaçmağı xoşlayırsan. İnan ki, çoxları ora kimi qaçırlar. Elə sən də qaç.
Zarafat eləyirəm, yaxşı. Çoxları avtobusla gedir. Sən də onlardan biri. Ora çatanda mənə dua elə. Alo, Ümit. Salam. Yox, əşi. Mən çatanda karvan getmişdi. Mən bilmirəm. Dedilər sən gəlməmişdən əvvəl yer. Deyirəm, dedilər ki, sən gəlməmişdən əvvəl yer doldu. Yola düşüb getdi. Nə bilim valla. Sən özün soraqlaş, mənə də xəbər elə. Oldu. Heç ola bilər ki, iki dənə Əli Rizvani olsun. Hər ikisi də eyni gündə İraqa getmək qərarına gəlsinlər. Biri biraz geciksin, o birisi də tez gəlib desin ki, buyurun, bu da mənim sənədlərim. Sonra minib geçsin. Ağa, ağına müraciət elə. Bu yumurtanı kərə yağı ilə bişirmisən? Yox, duru yağla. Nədir? Sizin orqanizminizə uyğun deyil? Nuş canım. Özür istəyirəm. Əlican, inan ki, mənə belə dedilər. Dinləyən ağıllı olmalıdır. Cığallıq eləyiblər. Öz tanışlarını göndəriblər gedib. Daha nə deməli idilər ki? Deyirəm, İraq yolunun bağlanmasının bəlkə də bir hikməti var. Nə hikməti? Avropaya getmək istəmirəm, İraqa getmək istəyirəm. Yox, qardaş. Mənim İraqa gedən yolum bağlı deyil. Sən mənim üçün bilet ala bilmirsən. Əlimin duzu yoxdur. Duzanı? Yorlu duzdur? Bax, cənab mühəndis. Yuxusuzluq elə bir şey deyil ki, elə-belə səbəbsiz şəkildən yaransın. Bunun ya cismi kökləri olmalıdır, ya da ruhi psixoloji. Sizin probleminiz bir sıra mənəvi streslərdəndir ki, inşallah elə də qorxulu deyil. Səbəbi nədir, cənab həkim? Sizin sözlərinizdən belə bir nəticəyə gəldim ki, siz bir növ ikililiyə düşər olmuşsunuz. İkililik necə? Cənab mühəndis, anlaşılmamazlıq olmasın. Məqsədim ikili şəxsiyyət deyil. Daha çox ruhi ikilikdir ki, bunu çox asanlıqla başa düşmək olar. Bəzi vaxtlar insanların daxili mənliyi elə bir inanca malik olur ki, onların xarici mənliyi bunu tamamilə inkar edir. Olar ki, daha aydın izah eləyəsiz? Baxın. İndi sizə bir misal çəkəcəm. Mən indi gedib pəncərəni açıram, başımı bayıra çıxarıb görürəm ki, günəş çıxıb. Sonra pəncərəni bağlayıb, pərdələri də çəkirəm. Otağı tamamilə qaranlıq eləyirəm. Beləliklə bayırı görmədiyiniz üçün, sizə min cür səbəb və məntiqi dəlillər gətirirəm ki, indi gecədir. Bununla sizi qane eləyirəm. Biz sözlərimizlə çoxlarını qane eləyə bilərik. Amma özümüzə yalan deyə bilmərik. Həmin bu məsələ insanın əsəb sisteminin pozulmasına səbəb olur ki, bu da yuxusuzluq ya da pis yuxu ilə nəticələnir. Alo, qardaş, səfərə getdin, ya hələ İrandasan? Qardaş, evdə deyilsən? Əgər hələ getməmişsənsə, bir istəyim var. Qonşumuzun anası Zəhra xanım sənin ziyarətgahda işlədiyini biləndə xahiş elədi ki, nəzir elədiyi balaca bir xalçanı da özünlə aparıb hərəmə sərəsən. Deyir, naxışlarını özü vurub. Əgər onun üçün aparsan, savab qazanarsan. Getməmişsənsə, inşallah qalsın gələn dəfəyə. Özündən müğayət ol. Sağ ol. Salam Əli, mənəm Ümiddir. Xəbər vermək istəyirəm ki, inşallah birisi gün ezamiyyətə gedirsən. Sabah özüm gəlib sənə aparacam ki, yenə nəsə bir problem çıxmasın. Mesajımı alan kimi zəng elə danışıb qərarlaşaq. Sağ ol. Subhanallah.
Allah hakkı, eğer imkan olsaydı gözlerim üstüne. Özü şahitli. İnşallah başka vakitler gelmeyeceğim. Salam Hacı Ağalizade. Canınıza dua açıyam, yorulmayasınız. Salam, Ümitcan. Tapşırılmış misafiri getirmişim. Salam. Hoş gelmişsiniz, çok güzel. Hoş gelmişsiniz. Hacı Ağa, sənə qurban. Adı siyahıdadır, Ali Rizvani. Ali Rizvani. Bəli, Ali Rizvani. Var, amma üzr istəyirəm, siz gedə bilməzsiniz. Niyə? Nə üçün? Çünki İraqın quru və hava sərhəddi son məlumatlara əsasən bağlıdır. Ah. Bu nə uğursuzluqdur? Çox sağ olun, Hacı ağa. Bu nə hikmətdir? İndi neyiniyim? Her şey yaxşı olacak. Niye nigaransan? Sənə qurban olarak gel. Thank you.
var, müjde. Dünən akşam İraqın iş sahiblərindən birini gördüm. Ona sənin məsələni dedim. İşin düzəldi. Uşaqlarından biri bugün İraqa getməlidir. Səni də özü ilə aparacağına söz verdi. İmam səni özü ziyarətinə dəvət elədi. Bir həftədir ki, İraqa getmək istəyirəm. Amma işlərim düzəlmir. Məncə qismət belə imiş. Yəqin biz birlikdə səfər yoldaşı olmağımız üçün. İnşallah ki, xeyirdir. İnşallah. Sonra nifar olmamış olur.